Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzində Xaçmaz rayonu Qarğalıq kəndində yaşayış evlərinin həyətyanı sahələrini su basması barədə məlumat daxil olub. Nazirliyin xəbərinə görə Şimal Regional Mərkəzinin xilas ediciləri hadisə yerinə cəlb olunaraq köməksiz vəziyyətdə qalmış vətəndaşları təhlükəsiz yerə təxliyə ediblər. Əməliyyat saat 10:55-də başa çatıb. Şahlə Bayramlı, Emin Kərimov, Səs TV, Xaçmaz.